Əlillik təyinatlarında şəffaflığın təmin edilməsi məqsədi ilə ciddi nəzarət tədbirləri görülüb. Səhiyyə Nazirliyi ilə birgə iş nəticəsində ötən ilin 4-cü rübündə 1-ci rüblə müqayisədə əlillik təyinatı 61%, 1-ci qrup təyinatları isə 56% azalıb. Unikal.org xəbər verir ki, bunu Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev Nazirlər Kabinetinin 2018-ci ilin sosial-iqtisadi inkişafının yekunlarına və qarşıda duran vəzifələrə həsr olunan iclasında bildirib. Nazir qeyd edib ki, əsassız təyinatlar ləğv edilərək 3 milyon manat büdcə vəsaitinə qənaət olunub. Sahil Babayev bildirib ki, hesabat ilində 11.900 nəfərə reabilitasiya xidmətləri göstərilib. 35.300 reabilitasiya vasitəsi, 7.557 sanator-kurort yollayışı verilib. Keçən il Dövlət Məşğulluq Xidməti tərəfindən əvvəlki ilə nisbətən 8,1% çox olmaqla 51.774 nəfər işlə təmin edilib. 118.138 nəfər peşə yönümlü məsləhətlərinə, 2.914 nəfər peşə hazırlığı kurslarına cəlb olunub. 8.760 nəfərə işsizlikdən sığorta və müavinət ödənilib. Qeyri-rəsmi məşğulluğun qarşısının alınması istiqamətində həyata keçirilən tədbirlər nəticəsində əmək müqavilələrinin sayı 91,3 min artıb. O vurğulayıb ki, özünə məşğulluq proqramı ötən il 6,5 dəfə genişlənib, 7.267 nəfər biznes planlarını uğurla müdafiə edib. 5.000-dən çox ailə aktivlərlə təmin olunub və kiçik ailə təsərrüfatlarını yaradıb. Proqrama cəlb olunanların əksəriyyətini ünvanlı yardım alanlar, məcburi köçkünlər, əlilliyi olanlar, şəhid ailələri, qadınlar və gənclər təşkil edib. Heydər Əliyev Fondu bu istiqamətdə Nazirliyə dəstək verib və Sosial Bağlar layihəsi çərçivəsində 125 ailə üçün bağçılıq təsərrüfatları yaradılıb. İctimai işlərin təşkilinə dair İşsizin Dostu adlı yeni proqram hazırlanıb. Dost İş Mərkəzi yaradılıb. Mərkəz vasitəsi ilə bu il 30 minədək işsiz şəxs ictimai işlərə tam şəffaf şəkildə cəlb ediləcək.